Allah'ım gəlmişəm sənin qarşına bilirsən niyə? Çünki hər şeydən acıq xəbərdarsan bilirsən niyə? Adəm peyğəmbəri göndərdim bura cəza üçün bilirəm. Ona görə də çətinlik zülüm çəkməyə qəbul edirəm. Sözüm acıq getsə də sənə bağışla bunu deməliyəm. Ancaq artıq dözə bilmirəm. Mən yaşamaq istəmirəm. Göz qarşısında nə qədər olar haqsızlıq, günah. Sənin izninlə gələn bu dünyaya dözə bilmir, edir günah. Düzdür, hər kəs öz əməlinə cavab verəcək məlum. Bəs bunları məcbur edən insanlara baxıb necə dözüm? Bunlardan var vəzifəli, pullu, söz deyənə edər zülüm. Axı bu dünyaya gəlib niyə çəkməliydim mən zülüm? Göz qarşısında insanlar günahsız öldürülür, ölkələr arasında müharibələr davam edir. Bunlara böhlük edənlər axı niyə düşünmür? Göz yaşlarına baxmaqdan artıq yorulmuşam. Allahım, mən yaşamaqdan artıq doymuşam. Biri sənin xatirinə etmək istəyir hansısa işi, edə bilmir bədbəx o xeyrxax əməl gözəl işi. Düzdür, imkanı olanlar bəziləri edir bunu şükür, amma bəziləri etsə də o qədər edir zülüm, ilahi köməyi qəbul etməyən edir min dəfə şükür. Allahım, şükür məsləhətinə, nə olar məni öldür, nə olar məni öldür.